videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Biden administrasiyasının yüksək rütbəli rəsmiləri gələcək 4 həftənin Rusiyanın Ukraynadakı müharibəsinin uzunmüddətli nəticələrini müəyyənləşdirəcəyinə inandıqlarını və bunun gələcək 10 illiklər üçün Avropa xəritəsinə təsir edəcəyini düşünür. Telegraf.com xəbər verir ki, bu barədə The New York Times qəzeti anonimli şərti ilə bir sıra yüksək rütbəli Amerika rəsmilərinə istinadən bildirir. Rəsmilərin fikrincə, əgər Rusiya şərqdən keçə bilsə, Putin bunu özünün məhdud oğlu kimi təqdim edir və Ukraynanın Rusiya yönümlü azlılığını qoruduğunu söyləyəcək. Lakin rəsmilərin fikrincə, Ukrayna hərbçiləri Rusiyanın Donbasdakı hücumunu dayandıra bilsələr, Rusiya prezidenti çətin seçim qarşısında qalacaq. Daha çox döyüş gücünü illərlə davam edə biləcək, müharibəyə yönətmək və ya ciddi şəkildə sülh danışıqları aparmaq. Rəsmilərin ehtimalına görə, birinci variant tam milli səfərbərlik demək ola bilər və Kreml lideri üçün siyasi baxımdan risklidir. Pentagon hesab edir ki, düzgün silahlarla, yüksək əhval-ruhiyyə və motivasiya ilə Ukrayna qüvvələri nəinki Rusiyanın irəliləyişini dayandıra, həm də onu bölgədən sıxışdırıb çıxara bilər. Statın sonu. Ukrayna mediası bildirir ki, Rus ordusu hazırda Donetsk və Tauride istiqamətlərində döyüşləri gücləndiriblər. Onlar Zariknoya qəsəbəsi ərazisində hücum əməliyyatları aparır və Rubejnaya qəsəbəsi ərazisində irəliləməyə çalışır. Paftoşkovski və Popasnaya yaxınlığında düşmənlə müdafiə döyüşləri davam edir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.